İndi bir hadisədən danışacağıq. Həm də belə deyək, həyatın nə dərəcədə ədalətsiz olmasını göstərir. Bəziləri pul qazanmaq üçün necə deyərlər, dəridən qabıqdan çıxır, gecəsini gündüzünə qatır ki, pul qazansın və ailəsinin ehtiyaclarını ödəsin. Bəziləri isə pul ilə ayaqqabısını təmizləyir. Bəli, 100 manatlıq əski nastan əski kimi istifadə edib ayaqqabısını silən gənc qəzəb yaradıb. Milli valyutamızın təhqir edilməsi ilə bağlı cinayət məcəlləsində maddə olmadığından bu əmələ görə həmin gənc düzdür. Cinayət məsuliyyəti daşımır, amma onun üçün ən böyük cəza elə ictimai qınaq olub. Görüntüləri izləyən hər kəs həmin gəncin cəzalandırılmasını tələb eləyir. Bəs onunla bağlı hansı tədbir görülə bilər? Əməkdaşımız Əkbər Əlizadə mövzunu ətraflı araşdırıb, baxaq. Sosial şəbəkədə canlı yayım açan gənc 100 manatlıq əski nastla ayaqqabısını silir. Bununla yəqin ki, pulunun çox olduğunu nümayiş etdirmək istəyir. Öz aləmində dırnaqarası qəhrəmanlıq edərək diqqət çəkməyə çalışır. Diqqətləri özünə çəkə bildi. İndi hər kəs ona qarşı qəzəblidir və cəzalandırılmasını istəyirlər. Çox kobud hərəkət ki, pulla ayaqqabı silmək. Ayaqqabını silib atmaqdansa, hansısa o 100 manata 2 evi, 3 evi sevindirmək olar. Məlum məsələ ki, özü qazanmayıb, öz zəhməti deyil. Pula qarşı elə hərəkət eləmək hörmətsizdir. Elə insanı ancaq cəzalandırmaq lazımdır. Həm pulun üzərində bizim dövlətimizin gerbi, bayrağı vardır. Ona görə də olmaz. Cinayət məcəlləsinin 324-cü maddəsi ilə dövlət bayrağı və dövlət gerbinə qarşı təhqir edici hərəkətlər edən şəxs 2 il müddətinə qədər həbs edilir. Amma milli valyutanın təhqir edilməsinə görə cəza müəyyən edən maddə yoxdur. Vəkil Siracəddin Kərimovun sözlərinə görə bu amil qanunvericilikdə boşluq kimi qəbul edilməlidir. Belə bir hallar təkrar olunacaqsa bu deməkdir ki, yəni həmin əməlin inzibati xəta və yaxud da ki, cinayət olması müzakirə olunub, müvafiq qanun qəbul olunmalıdır. Mən hesab edirəm ki, bu cür əməllər elə 324-cü maddə kimi, yəni ya həmin maddəyə əlavə olunmalıdır və yaxud da ki, ayrı bir maddə kimi cinayət məcəlləsində nəzərdə tutulmalıdır. Millət vəkili Aqil Abbas bildirdi ki, məsələni Milli Məclisdə qaldıracaq. Pul da dövlətin atributudur. Əvvəllər toylarda görürdünüz, adamların başına pul atardılar, yerə tökülərdi, taptarlardılar, soyut hükümeti var. Sonra milli pul çıxandan sonra siz onu görə bilməzsiniz. Çünki adamlar hörmət elədi, öz puluna hörmət elədi. Müstəqil dövlətin özünün puluna hörmət elədi. Məsələni çox güman ki, qaldırmalıq məclisdə. Daxili İşlər Nazirliyindən verilən məlumata görə həmin şəxs tapılacaq və onunla profilaktik söhbətlər aparılacaq. Əkbər Əlizadə, Şəhriyar Əhmədli, Mahmud Rövşənoğlu, ATV Xəbər.